Türkiyənin Baykar maşına şirkətinin texniki direktoru Selçuk Bayraktar 27 sentyabr anım günü ilə bağlı paylaşım edib. Bayraktar bu barədə özünün Twitter hesabında məlumat paylaşıb. Bu gün can Azərbaycanımızın Qarabağ zəfərinin başlanğıcının 1-ci il dönümüdür. Əziz şəhidlərimizin ruhları şad, qəhrəman qazilərimizin şanı uca, müqəddəs səfərimiz mübarək olsun. Qarabağ Azərbaycandır deyə Selçuk Bayraktar qeyd edib.